2023-cü il avqustun 5-də Bakının Xutor qəsəbəsində qətl hadisəsi olur. Dərhal məlumatla əlaqədar polis və prokurorluq əməkdaşları hadisə yerinə baxış keçirirlər. Fərdi evdə üzərində çoxsaylı bıçaq xəsarətləri ilə tacirə Salmanovanın meyidi aşkar edilib. Hadisənin şahidləri olan az yaşlı uşaqlarının sözlərindən məlum olub ki, cinayəti ataları Teymur Məmmədov törədib və sonradan evdən çıxaraq qaçıb. Faktla bağlı Nərmanov rayon prokurorluğunda Cinayət Məcəlləsinin 120.1 qəsdən adam öldürmə maddəsi ilə cinayət işi başlanıb. Səhərsi gün 1989-cu il təvəllüdlü Teymur Məmmədov könüllü gələrək Binəqədi rayon polis idarəsinin 40-cı polis bölməsinə təslim olub. İstintaqla müəyyən edilib ki, Teymur Məmmədov 2009-cu ildə Yasamal rayon məhkəməsinin hökmü ilə Cinayət Məcəlləsinin 180-ci soyğunçuluq maddəsi ilə 1 il 6 ay, 2012-ci ildə Gəncə şəhər Kəpəz rayon məhkəməsinin hökmü ilə Cinayət Məcəlləsinin 234.1 satış məqsədi olmadan narkotik vasitələri əldə etmə və saxlama maddəsi ilə 2 il, 2015-ci ildə Yevlax rayon məhkəməsinin hökmü ilə Cinayət Məcəlləsinin 177 oğurluq maddəsi ilə 1 il, 2020-ci ildə Binəqədi rayon məhkəməsinin hökmü ilə Cinayət Məcəlləsinin 2980 soyğunçuluğa cəhd maddəsi ilə 3 il 3 ay müddətinə azadlıqdan məhrum olunub. Səlyan rayon məhkəməsinin qərarı ilə 2023-cü il sentyabrın 22-sində cəzasının çəkilməmiş hissəsindən şərti vaxtından əvvəl azad edilməsinə baxmayaraq islah olunmayıb. Qeyri-rəsmi arvadı Tacirə Salmanovanın əxlaqsız həyat tərzi sürməsinə, habelə narkotik vasitələrdən istifadə etməsinə dair əsassız şübhələrini bəhanə edib, qadını öldürmək istəyib. Avqustun 5-i saat 17 radələrində Xutor qəsəbəsində kirayə yaşadıkları evdə övladları 2017-ci il təvəllüdlü Solmaz və 2019-cu il təvəllüdlü Rəsul Salmanovların evdə olmalarına baxmayaraq Teymur Məmmədov bıçaqla Tacirə Salmanovaya yaxınlaşıb, ümumilikdə 19 dəfə zərbə vuraraq qadını xüsusamansızlıqla öldürüb. İfadəsinin yerində yoxlanılması zamanı Teymur Məmmədov cinayəti hansı qaydada törətməsi haqqında ətraflı şəkildə göstərib. Bıçaq zərbələrinin sayını xatırlamadığını, xəsarətləri əsasən qadının kürək və boyun nahiyələrinə vurduğunu bildirib. O, yetkini yaşına çatmayan şahid Fatma və Salmanova və atası Teymur Məmmədovun anasına bıçaqla xəsarət yetirdiyi vaxt çöldə olduğunu, pəncərədən hansı qaydada hadisənin gördüyünü əyanı şəkildə göstərib. Zərər çəkmiş şəxsin hüquqi varisi Gənirə Salmanova ifadəsində göstərib ki, qızı Tacirəni 14 yaşında Bayram adlı uzaq qohumlarına ərə verib. Həmin nikahdan Mahirə və Tahirə adlı qız övladları dünyaya gəlib. Sonradan Bayram işləmək üçün xarici ölkəyə getdi və bugünə kimi ondan xəbərimiz yoxdur. Yevlaxda yaşayan Tacirə 18 yaşı tamam olanda bibisi Solmaz Məmmədovanın oğlu Teymur Məmmədova qoşulub qaçdı. Rəsmi nikahları olmayıb. Teymurla ailə həyatı qurduqdan sonra Tacirə birinci yoldaşlarından olan övladlarını bacısı İlhamənin himayəsinə verdi. Hazırda İlhamə öz ailəsi ilə birlikdə Rusiyada yaşayır. İkinci evliliyindən 2012-ci ildə Fatma, 2015-ci ildə Zeynal, 2017-ci ildə Solmaz və 2019-cu ildə Rəsul adlı uşaqları anadan oldu. Təxminən 10 il əvvəl Bakıya köçərək müxtəlif ünvanlarda kirayədə yaşayıblar. Tacirə müxtəlif şəxslərin evində xadiməçilik edirdi. Aralarında yaranan mübahisələrə Teymurun işləməməsi və Tacirədən pul istəməsi səbəb olurdu. Teymur narkotik vasitələrin qurşanmışdı. Axırıncı dəfə o 2020-ci ildə Binəqədi polisi tərəfindən tutulub.
Teymur həbs olunandan sonra tacirənin xahişi ilə rayonda gələrək qızımın evində qaldım. 2023-cü ilin mart ayında Xutor qəsəbəsinə Əmir Qəmbərova məxsus evə köçdük. Kəsibçılıqla olsa tacirə öz imkanları daxilində cəzaçəkmə müəssisəsinə Teymurun yanına gedirdi. Yayda Teymur həbsdən çıxandan sonra həmin evdən çıxdım və oğlum Əli ilə birlikdə yaxınlıqda kirayədə qaldıq. Bir müddət sonra qızımdan yoldaşının yenə də işsiz evdə oturduğunu, ondan narkotik vasitə almaq üçün pul tələb etdiyini eşitdim. Tez-tez mübahisələr yarandığından nəvələrim də danışırdı. Axırıncı dəfə qızımın hadisədən bir gün əvvəl evlərinə gedəndə gördüm. Avqustun 5-i saat 17 radələrində Mədinə ilə birlikdə evdə olanda tacirənin böyük qızı Fatimə qışqırıb ağlayaraq həyətə girdi və ata anamı öldürdü dedi. Mədinə ilə Fatimə evlərinə qaçdılar. Qeyd etmək istəyirəm ki, şəkər xəstəliyi ilə bağlı bir ayağım kəsildiyindən sərbəst hərəkət edə bilmirəm. Buna görə evdən çölə çıxa bilmədim. 10 dəqiqədən sonra oğlum evə daxil olaraq ağlayıb qışqırmağımı görüb məni sakitləşməyə çalışdı. Öyrəndim ki, Teymur tacirəni bıçaqla qətlə yetirib. Qızım Yevlax şəhər qəbristanlığında dəfn olunub. Hadisədən sonra nəvəm Fatimədən öyrəndim ki, həmin gün atası anasından pul istəyib, bu zəmində aralarında mübahisə yaranıb. Bundan sonra Teymur yaxınlıqda yaşayan bacısı dünya gilə gedib, bir müddət sonra evə qayıdıb. Küçə qapısını içərdən bağlayıb və bıçaqla anasına çoxsaylı xəsarətlər yetirib. Qızımı öldürdükdən sonra Teymur evdən qaçıb. Fatma ilə Mədinə içəri girərək analarına kömək etməyə çalışıblar, deyə zərərçəkmiş şəxsin hüquqi varisi qeyd edib. Qanuni nümayəndənin iştirakı ilə şahid yetkinin yaşına çatmayan Fatma Salmanova ifadəsində göstərib ki, atası Teymur Məmmədovun narkoman olduğunu hamı bilib. Avqustun 5-də atam mübahisə edib. Pul istəyəndə anam sakitləşin deyə ona 10 manat verdi. Harasa çıxıb gedən atam bir saatdan sonra qayıdaraq yenə pul tələb edəndə anam pul olmadığını dedi. Evin pəncərəsindən içəri baxanda atamın anama çoxlu bıçaq zərbələri vurduğunu gördüm. Kömək üçün küçəyə çıxıb qışqırmağa başladım. Atam cinayəti törədib küçəyə çıxandan sonra Mədinə ilə içəri girib anamın qan içində döşəmədə uzandığını gördük. Teymur anamı öldürəndə evdə balaca bacım Solmaz və qardaşım Rəsul var idi. Şahid Zeynal Salmanov bildirib ki, baş vermiş hadisəni görməyib, çünki həmin vaxt həyətdə oynayıb. Teymur Məmmədovu ata kimi qəbul etmir, onu anasız qoyduğundan atasını heç vaxt bağışlamayacaq. Şahid Solmaz Salmanova evdə danışa bilməyən qardaşı Rəsulla oyuncaqları ilə oynadığını, atası evə qayıdaraq anasının üstünə qışqırmağa başlayıb. Buna görə otaqdan divanın altından gizləndik. Qardaşımla oradan baxanda atam bıçaqla anamı vurmağa başladı. Qorxduğumdan səsimizi çıxarmadıq. Hazırda anamız olmadığından özümüzü çox pis hiss edirik. Buna görə atamızı heç vaxt bağışlamayacağıq. Məhkəmə iclasında Teymur Məmmədov ittiham üzrə özünü qismən təqsirli bilərək ifadəsində göstərib ki, arvadını xəyanət etdiyinə görə öldürüb. Tacirəyə bıçaqla 20 yaxın bıçaq zərbəsi vurub. İttiham haqqında yazılıb ki, güya o, arvadını uşaqların gözü qarşısında öldürüb. Amma bu doğru deyil. Heç kim hadisənin şahidi olmayıb. Törətdiyi əməldən peşman deyil. Son sözündən Teymur Məmmədov əməlini cinayət məcəlləsinin 120.1 qəsdən adam öldürmə maddəsinə tövsif edilərək ona yüngül cəza təyin olunmasını xahiş edib. Həyatının qalan hissəsini həbsxanada keçirmək istəmədiyini bildirib.
Zərər çəkmiş şəxsin hüquqi varisi təqsirləndirilən şəxsə ömürlük cəza verilməsini xahiş edib. Məhkəmə nəticəyə gəlib ki, dəfələrlə cinayət məsuliyyəti cəlb edildiyinə görə kifayət qədər zəngin təcrübəyə malik olan şəxs kimi Teymur Məmmədov məhkəməyə təhrif edilmiş məlumatlar verməklə qanunsuz əməllərinə haqq qazandırmaq və məsuliyyətini yüngülləşdirmək məqsədi güdüb. Belə ki, o, Tacirə Salmanovanın qətlə yetirməsinin səbəbi kimi qadının ona xəyanət etməsini göstərsə də, məhkəməyə heç bir inandırıcı sübut təqdim etməyib və susaraq məhkəmənin suallarını cavablandırmayıb. Eyni zamanda cinayət işinin materialları ilə Tacirə Salmanovanın əxlaqsız hərəkətlər etməsi və ya başqa şəxslərlə cinsi əlaqədə olmasını təkzib edilir. Məhkəmədə müəyyən edilib ki, Teymur Məmmədov azadlığa buraxılandan sonra ailəyə qazanc gətirməyib, Tacirə Salmanova ailəni dolandıran yeganə şəxs olub. Qadının onun tərəfindən qətlə yetirilməsi ən çox həmin az yaşlı uşaqların tərbiyəsinə və həyat şəraitinə böyük zərbə vurub. Az yaşlı uşaqların bilavasitə hadisə anını görmələri şahid ifadələri ilə öz təsdiqini tapıb. Məhkəmə hesab edib ki, ibtidai istintaq orqanı tərəfindən Teymur Məmmədovun əməli Cinayət Məcəlləsinin 120.2.2 xulqanlıq niyyəti ilə qəsdən adam öldürmə və 120.2.4 xüsusi amansızlıqla qəsdən adam öldürmə maddələri ilə düzgün tövsif edilib. Bakı Ağır Cinayətlər Məhkəməsinin hökmü ilə Teymur Məmmədov cəzasını ciddi rejimli cəza çəkmə müəssisəsində çəkməklə 18 il azadlıqdan məhrum olunub.